Demokrat belə qəbul olunmuşdur və belə hesab etmək olar ki, Demokrat bizim əradan əvvəl 460-cı ildən 370-ci ilə qədər yaşamışdır. Deməli o, Platonun bir qədər yaşlı müasiri idi. Demokrat Frakiyada, Abder koloniyasında anadan olmuşdur. Onun Afinada olduğu, Şərqə və Misirə bir sıra uzun səyahətlər həyata keçirdiyi məlumdur. Çox ehtimal ki, o, məs iqraki və tədqiqi məqsədlərlə səyahət etmişdir. Demokritin geniş bilikləri var idi. O, özünə müasir olan elmlərin əksər sahələrində məhsuldar olaraq işləmişdir. Onun maraq dairəsinin genişliyini göstərmək üçün bir sıra sahələrinin adlarını sadalamaq kifayətdir. Böyük dia kosmos, tibabət elmi, ölümdən sonra olacaqlar barədə, təbiətin quruluşu barədə, dünya nizamı və təfəkkürün qaydaları haqqında, ritm və harmoniya haqqında, poeziya haqqında, əkinçilik haqqında. Rəqəsliyat haqqında, düzgün nitq və anlaşılmayan sözlər barədə, ahəngdar olan və ahəngdar olmayan hərflər haqqında və s. Demokritin əsərlərindən 200-dən 300-ə qədər fraqment saxlanılmışdır. Müəyyən mənada bu çoxdur. Amma Demokritin böyük yaradıcı fəaliyyəti müqabilində biz onun əsərlərinin nisbətən kiçik hissəsinə malikik. Biz öz şərhlərimizdə Demokrisi haqqında həm də ikinci dərəcəli əhəmiyyətə malik informasiyalardan da çıxış etməli olacaq. Bizim şərhlər elə buna görə də onun baxışlarının bir rekonstruksiyası olacaqdır. Demokridin atomizmi məs onun sadəliyi üzündən dahiyanədir. İlk başlanğıcıların yalnız bir şəkli mövcuddur. Kiçik, bölünməz hissəciklər. Onlar boşluqda hərəkət edir və onların hərəkətini müstəsna dərəcədə mexaniki səbəblər müəyyənləşdirir. Demokritə görə, təbiət özünün bütün zənginliyində və mürəkkəbliyində nəhəng biliard oyununa bənzəyir. Burda boşluqda dolaşan maddi hissəciklərinin sonsuz miqdarı iştirak edir. Bu hissəciklərin bütün yer dəyişmələri onların qarşılıqlı toquşmaları ilə şərtlənir. Boşluq Demokritdə yoxluqla eyniləşdirilir və yoxluq varlığın müqəddəm şərti kimi vurğulanır. Qeyd edim ki, bu hipotez Parmenidə və onun ardıcıllarına aşkar olaraq ziddir. Atomizmin məğzi bir sxem vasitəsilə təsvir oluna bilər. Bu sxem özündə iki sualı, nə və necə mövcuddur suallarını və onlara verilmiş cavabları birləşdirir. Kiçik maddə hissəciklər fiziki olaraq bölünməz yunanca atomos hesab edilir. Onların xassələri müstəsna dərəcədə kəmiyyət xarakteri daşıyır. Yəni bu xassələri sadə riyazi anlayışların köməyi ilə təsvir etmək olar. Bunlar ölçüyə uyğunluq, forma, ağırlıq və ilahırdır. Rəng, dad, qoxu, ağrı və səri deildir. Atomlar son dərəcə kiçikdirlər. Hissə olaraq qavranıla bilmirlər. Beləliklə, hisslə qavranıla bilən obyektlərin, yəni ev, daşlar, balıq və s. izahı yalnız düşünülə bilən və Prinsipial olaraq hissələrlə qavranıla bilməyən mahiyyətlərin köməyi ilə baş verir. Bütün atomlar eyni materialdan ibarətdir, amma onlar forma və ölçülərinə görə fərqlənirlər. Forma və ölçülər ayrıca götürülmüş hər bir atom üçün isə daimidir. Müxtəlif atomlar müxtəlif formaya malik olduqları üçün onlardan bəziləri bir-biri ilə asanlıqla, digərləri isə çətinliklə birləşirlər. Şeylər O zaman yaranırlar ki, atomlar tutuşurlar. Bu o səbəbdən baş verir ki, mexaniki toquşmalar bəzən topluların yaradılmasına aparıb çıxarır və atomlar bu toplularda bir-biri ilə birləşə bilirlər. Şeylər o zaman yox olurlar ki, onları təşkil edən atomlar bir-birindən uzaqlaşırlar. Atomların hərəkəti Demokritin fikrincə ilahi və ya insani zəkadan aslı deyil. Hər bir şey milyard oyunundakı kürəciklər kimi mexaniki olaraq baş verir. Beləliklə təbiətin Yunan fəlsəfəsinin daxili inkişafı substansiyanın və dəyişikliyin ən uğurlu izah modelinin qurulmasına gətirib çıxardı. O, sonradəcə müasir kimiyanı nəzəriyyəni xatırladır. Amma Yunanlar öz nəzəriyyələrini təsdiq etmək üçün eksperiment keçirmirdilər. Elə buna görə də atomizm onların tərəfindən təbiət haqqında digər alimlərlə yanaşı nəzərdən keçirilmişdir. Beləliklə, çoxları Aristotelin təbiət fəlsəfəsini Demokritin təbiət fəlsəfəsindən daha üstün tutdular. Bu səbəbdən də heç də təəccüblü deyil ki, Aristotel son nəticədə hissə olaraq müşahidə olunan şeylər, torpaq, su, hava və od haqqında söhbət açdığı halda, Demokrit də hissî müşahidəyə gəlməyənlərdən söhbət açmışdır. Qeyd edək ki, Demokrit təlimi Epikurun Lucretius'un vasitəsi ilə intibah dövründən başlayaraq müasir fizikanın təşəkkülünə ciddi təsir göstərmişdir. Baxmayaraq ki, bu dövrə qədər Demokrit deyil, məs Aristotel ən nüfuzlu elm məxfəriteti idi. Atom modeli kimi bir eleqant model də öz sadə və asayil prinsipləri ilə yanaşı bir sıra noksanlara da malik idi. Belə ki, bir çox adi hisslərlə qavranılan hadisələrin onun daxilində izahı çətindir. Bu hadisələrə çiçəklərin rəngi və qoxusu və ya bizi əhatədən insanlara qarşı nifrət və simpatiya kimi keyfiyyət xassələri aiddir. Biz belə fenomenləri ümumiyyətlə necə qavraya bilərik? Mövcud olan hər bir şey kəmiyyət xarakterlidirmi? Demokrit hissi qavrayış haqqında təəlimin köməyi ilə dünyanın atomların yalnız kəmiyyət xassələrinin imkan verdiyindən daha mənzərəli bir şəkildə necə təqdim oluna biləcəyini izah etməyə çalışmışdır. O, belə səbildik ki, istənilən obyekt özünə məxsus vasitəçi atomları buraxır. Onlar hiss orqanlarındakı atomlarla kontakta girdikləri zaman xüsusi effektlər yaranır və bu xüsusi effektlər də bizim tərəfimizdən obyektlərə məxsus olan xassələr kimi qavranılırlar. Onlar rəngə, dadə və qoxuya malik olduqları kimi görünürlər. Amma obyekt özlüyündə bu xassələrə malik deyil. Bu xassələr ona yalnız bizim tərəfimizdən aid edilir. Obyektlər Özlüyündə yalnız ölçüyə uyğunluq, forma və sıxlıq xassələrinə malikdir. Rəng, qoxu və ya istirik isə onların özlərinə aid deyil. Obyektə daxilən aid olan xassələrin və hisslərin köməyi ilə obyektlərə bizim aid etdiyimiz xassələrin beləcə fərqləndirilməsi yeni dövrün fəlsəfəsində də mühüm rol oynamışdır. Doğrudur. Belə bir sual qarşıya qoymaq olar ki, əgər biz özümüz atomların yığımından başqa bir şey deyilsə Onda obyektlərin, yəni atomların əslində maliy olmadıqları xassələrini necə qavraya bilərik? Kəmiyyət xassələrindən keyfiyyət xassələrinə sırayış həddindən artıq böyük alınmır mı? Əgər atomların yalnız kəmiyyət və xassələrinin mövcudluğunu təsdiq edən nəzəriyyəyə ardıcıl olaraq sadiq qalsaq, onda bu sırayış izah oluna bilmir. Amma əgər bu etirazı kənara qoysaq, görmək olar ki, atomizm Bir idrak nəzəriyyəsi olaraq da diqqətə layiqdir. O, yalnız atomları, hissələrlə qavranılan obyektlərdəki atomları, obyektdən hansısa üsulla ayrılaraq və uzaqlaşa bilən vasitəçi atomları və duyğu orqanlarında olan bu vasitəçiləri qavrayan atomları qəbul edir. Bu halda qavrayışın sərhədləri onunla izah oluna bilər ki, hiss orqanlarının atomları nizamsızlıq içərisindədir. Vasıtəçi atomlar obyektdən hiss orqanlarına doğru yol qət edərkən bir-biri ilə toqquşurlar və buna görə də hiss orqanlarının atomlarına təhrif olunmuş məlumatı çatdırırlar. Amma demokritin idrak nəzəriyyəsi də bir sıra nəzəri problemləri həll etmə iqtidarında deyildir. Biz hansı yolla bilə bilərik ki, alacağımız hissî təsəvvüratlar bizi əhatə edən obyektlərin əslində dəqiq surətləridir? Yuxarıdan nəzərdən keçirilən model bizə bir tərəfdən vasitəçi atomları müşahidə etməyə imkan vermir. Digər tərəfdən isə bu vasitəçi atomların obyekti olduğu kimi təqdim etməsi imkan xaricindədir. Sonrası biz öz duyğularımıza etibar edə bilmərik, çünki bizəmin deyilik ki, vasitəçi atomlar bizim hissiyyat orqanlarımıza lazimi qaydada düşürlər. Bundan başqa, öz duyğularımızdan çıxış edərək biz Bizə vasitəçi atomlar tərəfindən çatdırılan məlumatın bizim duyğu orqanlarımız tərəfindən çatdırılan məlumatdan fərqləndirmək gücündə deyilik. Qısaca oxu olaraq deyilsə, öz duyğularımıza malik olaraq biz görünür ki, yalnız bir şey, hansı hissi duyğulara malik olduğumuzu bilmək qabiliyyətindəyik. Əgər bizim şeylər haqqında biliklərimiz müstəsnə dərəcədə duyğuları istinad etmiş olsaydı, məsələ məsbələ olmuş olardı. Lakin atomlar özlüyündə hissə olaraq qavranılmaqdan ötürü həddindən artıq kiçikdirlər. Biz onları zəkamızın köməyi ilə dərk edirik. Görünür ki, xarici predmetlərin hissî qavranışı barədə bu epistemoloji nəzəriyyə ondan çıxış edir ki, onun özü hisslərimizin deyil, zəkamızın köməyi ilə başa düşülür. Beləliklə biz Yunan fəlsəfəsinin inkişafının 3-4 nəslib boyunca Bizim yerilinin əvvəl təqribən 600-cü ildən 450-ci ilə qədər davam edən ilk mərhələsinin bəzi əsas gərəyanlarını nəzərdən keçirdik. Bundan əvvəlki videolarda biz birinci nəsil Fales, Anaksimandr və Anaksimen, ikinci nəsil Heraklit və Parmenid və üçüncü nəsil Empedokl, Anaksagor və Demokrit haqqında məlumatlar öyrənmişdik.